Başşirvan kollektoru vasitəsilə Şirvan düzü 1 milyard kubmetrdən yuxarı şor sudan təmizlənib. Nəticədə torpaqlardan 4 milyon 450 min ton duz kənarlaşdırılıb. Əsas daşıyıcı kollektor Başşirvan kollektoru olmaqla digər drenlər vasitəsilə əkin sahələrinin şor suları Xəzər dənizinə axıdılır. Başşirvan kollektoru Şirvan düzündə Ağdaş, Ucar, Göyçay, Kürdəmir, Sabirabad, Hacıqabul və Səlyan rayonları üzrə 253 min hektar əkin sahəsinə 2399 kilometr kollektor dren şəbəkəsi ilə xidmət göstərir. Bunlar müxtəlif təyinatlı magistral təsərrüfatla arası təsərrüfat daxili və qapalı drenlərdir. İdarəmiz 2899 ədəd hidrotexniki qurğulara, 932 ədəd körpü keçidlərə və ümumi gücü 38,135 kubmetr saniyə olan 11 ədəd nasos stansiyalara xidmət göstərir. 2021-ci ilin cari 3 ayı ərzində 85 kilometr dren şəbəkəsində lildən təmizləmə işləri görülmüş və işlər davam etdirilir. Hacıqabul rayonundan olan fermerlər ərazidə yerləşən kollektorların vaxtında təmizlənməsini müsbət qarşılayır. Onlar bildirir ki, Şirvan düzü əsasən suvarılan sahələr olduğu üçün qrunt sularının torpaq qatında yığılma ehtimalı çoxalır. Kollektor şəbəkələri dərin olmalıdır ki, qrunt suları sahədən çəkilsin. Nəticədə isə torpaq qatı münbitləşdiyi üçün məhsuldarlıq da yüksək olur. Məndən də əlavə burada kənd sakinləri var, onlar da torpaq sahələri var, 10 hektar, 5 hektar olanlar var. Onlar üçün daha da gözəldir, yəni daha da əlverişlidir ki, bu kollektorların təmizlənməsi Şirvan su kollektor, Baş Şirvan kollektor su kollektoruna vurulduğu nəticəsində torpaqlarımız, yəni zinə sularından azad olunur, yəni təmizlənir. Onunla da qədər də qonşu sahələrdə də əkin daha da məhsuldardır. Çox böyük təsir edir məhsuldarlar. Yəni, bilirsiniz, əgər qrunt suları sahədə qalarsa, şorlaşmadır bu. Şorlaşma olan sahələrdə də heç vaxt yaxşı nəticə göstərmək mümkündür. Ancaq vaxtlı-vaxtında qrunt sularının çəkilməsi, bəli, məhsuldarlığa xeyir göstərir, aqrotexnik qayda qulluq eləyəndə məhsuldarlığı 2 dəfə artığını götürmək mümkündür. Qeyd edək ki, aparılan əsaslı təmir işləri əsasında təkcə 2020-ci ildə 3 ədəd nasos stansiya sazlanıb, 36 ədəd hidrotexniki qurğu və 20 ədəd müxtəlif tipli aqreqat təmir edilib və 557 kilometr lildən təmizlənib. Bu ildə magistral kollektor və köməkçi drenlərdə lildən təmizlənmə işləri aparılır. Bunun üçün ərazilərə texnikalar cəlb edilib.